Let me think. Don't think. Feel. It is like a finger pointing away to the moon. Don't concentrate on the finger or you will miss all that heavenly glory. Bir dövüş filminde felsefi sözler eşitmek normalde görmediğimiz şeylerdir. Dövüş filmleri adeten bir mesaj vermek yerine bizi eğlendirmeyi sunur. Bruce Lee bir çox şey değiştirdi. Hollywood'da çox da ciddiye alınmayan ve adeten komedi obrazı olarak sıfat olan Asyalı düşüncesini öz karizmasıyla yeniden yazdı. Dövüş sənəti ve felsefe arasında kurduğu bağlantılarla yenilikçi filmler çekti ve bu filmleri sadece eğlence için değil, bir növ təsir için de istifadə etdi. Bruce Lee'nin bir çox peşesi var idi. Aktyor, dövüşçü, müəllim. Ancaq bu videoda isə o bir filosof. Kiçik yaşlarını Hong Kong'da keçirən Bruce Lee, məktəbdə yoldaşlarıyla yola getməməsi və evə tez-tez şikayət gəlməsi səbəbindən Hong Kong'da qalmağın ona bir faydası olmayacağını başa düşür və təhsili üçün 18 yaşında Çindən Amerikaya köçür. Burada universitetdə aldığı fəlsəfə dərsləri sayəsində qərb filosofları ilə tanış olur və eyni zamanda gəldiyi yerdə təsirli olan şərq fəlsəfəsini də unutmur. Fəlsəfəyə qarşı xüsusi bir marağı olan Bruce Lee, qərb və şərq fəlsəfəsi arasında bağlantılar qurmağa çalışır və özünə məxsus qeydlər də tutur. Həmişə yanında gəzdirdiyi kiçik not dəftərinə gələcəkdə nə edəcəyini və özünü dünyaya necə ifadə edəcəyini yazır. Bruce Lee oxuyub yazmaqdan əlavə, dövüş sənətinə olan marağını da davam etdirir. İnsanlara dövüş sənətləri dərsləri deyərkən, bir tərəfdən də özü dövrünün ən böyük müəllimlərindən biri olan Ip Man-dan dərs alırdı. Bir gün Bruce Lee müəllimi Ip Man-dan meditasiya dərs alır və nə edirsə etsin, dərsə fokuslana bilmir. Və bu səbəbdən də Ip Man dərsə ara verir və Bruce Lee-yə gedib istirahat etməsini və dərsə sonra davam edəcəklərini bildirir. Əsəbi formada ətrafda gezen Bruce Lee yaxınlıqda bir göl görür və gölə güclə bir yumruq atır. Lakin suya heç nə olmur. Su biraz dalgalandıqdan sonra əvvəlki vəziyyətinə geri qayıdır. Bruce Lee-nin yumruğu suya təsir etmir. Suyun bu cür özünü yeniləyən təbiətini görən Bruce Lee, suyun bu təbiətini həm döyüş stilinə, həm də həyat fəlsəfəsinə uyğunlaşdırır. Be your mind, be formless, shapeless, like water. Now you put water into a cup, it becomes the cup. You put water into a bottle, it becomes the bottle. You put it in a teapot, it becomes the teapot. Now water can flow, or it can crash. Be water, my friend. Su metaforu əslində Bruce Lee-yə olduqca təsir edən Taoizm fəlsəfəsində əhəmiyyətli yerə sahibdir. Bunu başa düşmək üçün Amerikadan çıxıb Çinə geri qayıtmaq lazımdır. Taoizmin qurucusu və şərq fəlsəfəsinin ən böyük filosoflarından biri olan Lao Tzu su haqqında bunlar deyir. Dünyada heç nə su qədər yumşaq, su qədər zəif deyil, amma sudan başqa heç bir şey sərt və güclü olanı aşındırıb məhv edərkən özü dəyişmədən qala bilməz. Taoizm əsasən Çində dini bir təlimdir. Əsasən Tao adlanan bir prinsipə əsaslanır. Tao sözü ümumilikdə yol və ya təbii yol kimi tərcümə olunan bir konseptdir. Taoizmə görə kainatın əsas prinsipi olan Tao təbii bir nizamı və uyumu təmsil edir. Taoizmin mərkəzində həyata qarşı sərt və gərgin olmaqdansa yumşaq və uyumlu olmaq yatır. Və buna misal olaraq su metaforundan istifadə edilir. Suyun bəlli bir forması yoxdur. Nəyə qoyarsan, onun formasına var. Və eyni zamanda dəyişikliklərə də uyğunlaşar. Hava soyuyanda qatlaşa bildiyi kimi, hava isindiyi zamanda buxarlaşır. Lakin su, zərif bir təbiətə malik olmasına baxmayaraq, yeri gələni dağılıcı bir gücə də sahib ola bilir. Bruce Lee isə suyun bu gücünü götürür və öz döyüş stilinə uyğunlaşdırır. Necə ki suyun bəlli bir forması yoxkən, Bruce Lee-nin də döyüşərkən bəlli bir texnikası yoxdur. What is the highest technique you hope to achieve? To have no technique. Döyüş sənətinin bütün incəliklərini öyrəndikdən sonra Bruce Lee öz döyüş fəlsəfəsini yaradır. Jit Kune Do. Bu sistemin simvolunda ilk gözə çarpan şərq fəlsəfəsinin mərkəzi olan Yin Yang simvoludur. Yin Yang bütövlüyü formalaşdıran ikilik anlayışdır. Yin Yang simvolunun təməlində zilliklərin bir-birini tamamlaması, hətta var olmaları üçün bir-birlərinə ehtiyac duyması yatır.
Yin Yang'a göre kainattaki her şey ziddiyle vardır. Erkek dişi, seher akşam, su ateş. Bruce Lee, Jeet Kune Do felsefesinin simbolunda Yin Yang'dan istifadə edir və əlavələr edir. Yin və Yang simbolunun yanına oxlar qoyaraq ziddiklərin bir-birini tamamlamasının yanında bir-birlərinə də çevrilə biləcəklərini və daima bir axış halında ola biləcəklərini bildirir. Simbolun sol tərəfində yol olmayan yol, sağ tərəfində isə limit olmayan limit yazılır. Bu sistemin əsl məqsədi lazımsız və kompleks hərəkətləri ixtisar etmək və döyüş sənətini ola bildiyi qədər sadələşdirməkdir. Rəqibə həmlə edərkən ən qısa yol seçilməlidir. Bu döyüş sənətində və Bruce Lee'nin fəlsəfəsində digər əhəmiyyətli nöqtə isə döyüşmənin bir növ özünü ifadə etmək forması olduğudur. Ultimately, martial art means honestly expressing yourself. Now, it is very difficult to do. I mean, it is easy for me to put on a show and be cocky. Yeah. And be flooded with a cocky feeling and then yeah. feel like pretty cool and all that. Or I can make all kinds of phony things, you see what I mean? Blinded by it. Or I can show you some really fancy movement. But to express oneself honestly, not lying to oneself, and to express myself honestly, now, that, my friend, is very hard to do, and you have to train. You have to keep your reflexes so that when you want it, it's there. Bu söz haqqında biraz düşünək. Bir insan döyüşərək özünü necə ifadə edə bilər? Nəticə etibarilə özünü ifadə etmək dediyimiz şey yazı yazmaq, musiqi bəstələmək və yaxud rəsm çəkmək kimi fəaliyyətlərdir. Bruce Lee-yə görə döyüşmək də hisslərin ifadə etmək üsulu ola bilər. Bəzən kimsə döyüşərək qəzəbini, başqa biri isə döyüşərək öz üstünlüyünü ifadə edə bilər. Bir yazıcı özünü ifadə edərkən qələmini və yaxud bir musiqiçi özünü ifadə edərkən musiqi alətindən necə istifadə edirsə, bir döyüş sənətçisi də özünü ifadə edərkən bədənindən istifadə edir. Çünki döyüş sənəti mexaniki və ruhsuz bir fəaliyyət olmaqdan başqa instinkt və yaradıcılıq tələb edir. Və böyük ehtimal adı buna görə döyüş sənətidir. Bruce Lee isə bir döyüş sənətçisinin özünü ifadə edə bilməsi və hisslərindən istifadə edərək yaradıcı formada döyüşə bilməsi üçün düşüncələrdən ayrılıb hisslərə güvənmək lazım olduğunu bildirir. Özünün də dediyi kimi, düşünməkdənsə hiss et. Döyüş zamanı düşünmək insanı qatlaşdırıb gərginləşdirə biləcəyindən reflekslər öz gücünü göstərə bilməz. Düşünmək yerinə rəqibin həmlələri qarşısında su kimi axıcı olmaq lazım olduğunu bildirir. Belə olan halda bədən rəqibin həmlələrinə avtomatik cavab verəcək. Zərbə vurmaq lazım olduğu vaxt vuracaq. The opponent expand, I contract. When he contracts, I expand. And when there is an opportunity, I do not hit. It hits all by itself. Bruce Lee öləndə sadəcə 32 yaşında idi və 32 il ərzində bu qədər işlər görən bir adam yaşasaydı daha nələr edərdi deyə düşünür insan. Ölümündən 50-yi keçməsinə baxmayaraq hələ də Bruce Lee haqqında danışırıqsa, hələ də filmləri və fəlsəfəsi ilə bizim həyatımıza toxunmağı bacarırsa, filmlər, animasiyalar, oyunlar bizə hələ də Bruce Lee'nin hekayəsindən bəhs edirsə, bu adama öldü demək də mənasını itirir.